Ermənlər Qarabağda ağla sığmaz vəhşiliklər törədiblər. Milli Az Trendə istinadən xəbər veririk ki, bu barədə Azərnyusa müsahibəsində Qarabağda müharibə və soyqırım haqqında kitabın Hollandiyalı müəllifi Henri van Rensteyib. Təqribən 2 il bundan əvvəl mən bütün dünyadan olan bir qrup jurnalistlə ilk dəfə Qarabağda oldum. Dağıntıları görəndə düşündüm ki, Ermənlərin Qarabağda törətdikləri bu dəhşətləri insanın edə bilməsi mümkün deyil qərarə gəldim ki, bu barədə kitab yazmaq lazımdır. Çünki mənim ölkəmdə və bütünlükdə Avropada, Qarabağ və ümumiyyətlə Azərbaycan haqqında çox az bilirlər, o deyib. Yazısı Avropalı parlamentarların, Ermənlərin böyük pələstişkarlar olduğunu, daim Azərbaycanı ittiham etdiklərini və heç vaxt Ermənistanın vəhşiliklərindən danışmadıqlarını, bu səbəbdən Qarabağ hadisələrinə dair həqiqəti Dünya Birliyinə çatdırmaqın vacib olduğunu vurğulayır. Mən daha çox məlumat əldə etmək üçün tezliklə Ağdamə yenidən səfər edəcəyəm. Kitabımda həmçinin Azərbaycan Respublikasının Mina təmizləmə agentliyinin son dərəcə mürəkkəb və ağır olan işindən də bəhs etmişəm. Ümid edirəm ki, kitabımdan əldə edəcəyim gəlirə Qarabağın bərpa prosesinə töhfə vermək üçün Azərbaycan xalqına verə biləcəyəm. Henri Van Rense deyib. Yazçı həmçinin kitabının təqdimatı üçün payızda Azərbaycana səfər etməyi planlaşdırdığını qeyd edib.